bə adam bilirsən? Hə? xoşgədən böyük skandalist kimi. Heç nədən qaçmayan insan kimi. Mükəmməldir. Hı. Mükəmməldir, yəni o insan. Yen yəni, sezonu belə balaca görməyin də. Balaca deyil. Və hə, mən də kiminsə qabağına çıxmamışam. Kirpin.az saytı, nə bilim Kashkaldaq.ru Belə adam deyiləm qabağıma çıxıb məni meydanına çağıran. Birinin də meydanına çıxmağa ürək istəyir, ürək. Ay sağ ol. Ciddidirsən mə? Hə, Bəli. Hə. Mən bu, mə buraya xoş gəlmə də çirim yoxdur ha. Bir də elə bilərsə mən ona kinzad bəsdirəm. Yo. Çağırdı, çıxdıq meydanına, sözümüzü də dedik, biraz da əyləndik səvallarlaştı. Bu gün mən ona qarşı kinim zadım yoxdur ha, qətiyən. Allah eləməsin onun. E, məsəl üçün səməmə deyirəm ha, Allah hənd olsun, bax vicdanım da olsun. Va yolla gedəm. Orda bir tıxac görəm, maşını saxlayam deyəm, nə olub? Məsələn, deyələr ki, qəza xoşgədəmindir. Məsələn, ya ürəyə yatıb şərəfsizəm onu birinci xəstəxanaya mən çatdırmasam. Arzu kimi səslənər. Yo yo yo, şərəfsizəm. Yəni ona bir pis gün arzulamaram kinim sadım yoxdu. Yo yo, Allah eləməsin. Kimə nə arz edirəm qabağıma çıxsın. Allah eləməsin. Qətiyən. O o o taktikasını tutub həyatında və o də ora gələninə qədər müəyyən təzyiqlərdən keçibdi, elə olubdu. Heç kəs həyatında birdən proqressiv bir olmur. Heç kəs olmur. Onun da zəif yerləri çox. O da mənim minnətdar olmalı idi ki, mən heç kəsə zəif nöqtəsindən istifadə eləmədim. Mərdanov. Yayda saytlar yazdı ki, ödəniş etdin. Cərimə, cərimə elədim. elədim. Bəli, qanunla yayınmışdı. Hə, o qədim